Nizami rayonunda dostların yeyib içmək məclisi qanla sona çatdı. Hadisə Qaraqarayev prospektində ev 136-nın qarşısında baş verib. Bakı şəhər sakini 46 yaşlı Vasif Tofiq oğlu Əzizov dostu tərəfindən bıçaqlanıb, yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. İlkin məlumata görə o dostları ilə məclisdə yeyib içdikdən sonra onlar arasında mübahisə yaranıb. Daha sonra dostu Vasif Əzizova çoxsaylı bıçaq xəsarəti yetirib. Faktla bağlı Nizami rayon polis idarəsində araşdırma aparılır.